Bir daha salam əziz namizədlər. Mən Rizvan Fikrətoğlu, qanunverici üzrə təlimçi. Biz sizə sınağın 20 sualını izah edirdik. Sadəcə videoda müəyyən internet problemləri yarandığına görə videonu iki hissəyə bölməli oldu. 9 sualı bundan əvvəlki video dərsdə izah etmişəm. İndi isə qalan 11 sualın izahına başlayıram. Sualları tam görə sizdə mən kamerana bağlayıram ki, sizə mane olmasın. Şəkil çünki sualların bir hissəsini göstərmir. Biz qayıdaq sual ona. Bizdən nə soruşur? Bizdən soruşur ki, Konstitusiyaya görə hansı normativ hüquq aqların qüvvəsi geriyə şamil olunur? Yəni, geriyə şamil olunma hissəsini soruşur. Əziz namizədlər, ümumiyyətlə, Konstitusiyamızın 149-cu maddəsi var. 149-cu maddəsi normativ hüquqi aktlar maddəsidir. Orada bir də bir cümlə var, 7-ci bənddə. Qeyd olunur ki, fiziki və hüquqi şəxslərin hüquqi vəziyyətini yaxşılaşdıran, hüquq məsuliyyətini aradan qaldıran və ya yüngülləşdirən normativ hüquqi aktların qüvvəsi geriyə şamil edilir. Baxaq, A düz variantı oxşayır, B variantı vəzifəli şəxs yanlışdır. Biz demişdik ki, hüquq məsuliyyətini aradan qaldıran. Burada sadəcə məsuliyyət yazıb, hüquq yazmayıb. Ona görə bu sayılmır düzgün cavabımız və hələ ki A düzgün cavabdır, amma hər ehtimala digər variantı da biz baxmalıyıq. Burada yenə də vəzifəli şəxs eyniylə yerində qalıb. Vəzifəli şəxs yoxdur burada. Var fiziki şəxs və hüquqi şəxs. Yəni burada cavab artıq olacaq onda A variantı. Bir daha təkrar edirəm həmin sualın düzgün cavabın. Yəni fiziki və hüquqi şəxslərin hüquq məsuliyyətini yaxşılaşdıran, onların hüquq məsuliyyətini aradan qaldıran və yaxud da yüngülləşdirən normativ hüquq aktların qüvvəsi geriyə şamil edilir. Digər normativ hüquq aktların qüvvəsi geriyə şamil edilmir. Növbəti sual 11-ci sual. Bizdən soruşur ki, bələdiyyə seçkilərin qaydası nə ilə müəyyən olunur? Düzdürmü? Yerli yozun idarəni təhkil edir. 142-ci maddənin 3-cü bəndindəndir sual. Orada qeyd olunur ki, bələdiyyələr seçkilərin qaydası qanunla müəyyən olunur. 12-ci sual yanlış bəndi soruşur bizdən. Biz yanlış bəndi burada müəyyən eləməliyik. Deməli, Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabinetinin tərkibi, Naxçıvan Muxtar Respublikasının baş nazirinin təklifi ilə Naxçıvan Muxtar Respublikasının Ali Məclisi təsdiq edir. Bura qədər düzdür. Naxçıvan Muxtar Respublikasının baş naziri Azərbaycan Prezidentinin təqdimatına əsasən Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin sədri təyin edir. Sədr yoxdur burada. Ali Məclis sadəcə təyin edir. Naxçıvan Muxtar Respublikasında sədr bir yerdə var. O da bilirsiniz harda təyin etmədə söhbət gedir. Yerli icra hakimiyyəti orqanlarını, məsələn, tutaq ki, Ordubada icra başçısı təyin olunursa, hə, onda Ali Məclisin sədri təqdimat verir. Biz sədr sözünü ancaq o hissədə görmüş oluruq. Qalan yerdə, yəni vəzifə təyin, təqdimat məsələlərində sədr görülür. Yenə digər varianta baxaq. Demək, 12-ci bu A variantı olan 140-cı maddənin 1-ci, 2-ci bəndini birləşdirmişəm. Naxçıvan Muxtar Respublikası Nazirlər Kabineti maddəsindəndir. B-də nə soruşur? Bir dənə B-yə də baxaq hər ehtimala. B-də isə 141-ci maddədir. Bayaq dediyim kimi yerli icra hakimiyyəti orqanlarının yerli icra hakimiyyəti orqanlarının başçılarını Naxçıvan Ali Məclisinin sədri təqdimat verir, prezident təyin edir. Bələdiyyə qulluqçularla birlikdə, bələdiyyə qulluqçularının qanuna zidd hərəkətsizlik nəticəsində insan vətəndaş hüquq və azadlığına ziyan dəyibsə, buna görə onların təminatının pozulmasına görə həm də bələdiyyə mülkü məsuliyyət. Testdə maddi düşür. Maddi məsuliyyət, yəni bunun pulla ödənilir, ziyan və mülkü məsuliyyət. O işi yenidən yerinə yetirməlidir ki, vətəndaşın həmin işi həyata keçsin. D-də bizdən nə soruşur? D-də soruşur ki, yeri gəlmişkən bu S variantı 146 üstü bir maddə var. Belə bir maddə var. Bələdiyyənin məsuliyyəti buradandır. Bu D variantı 133-cü maddəyə aiddir. Prokurorluqdur. Baş prokuror müavinləridir, ixtisaslaşmış prokurorların rəhbərliyi ilə prokurorlardır, Naxçıvanın prokurorudur. Bunlar Azərbaycanın baş prokuroru təqdimat verir, prezident təyin edir. Ərazi və ixtisaslı həmçinin azad edir. Ərazi və ixtisaslaşmış prokurorlar isə prezident razılıq verir, baş prokuror özü vəzifə təyin və vəzifədən azad etmiş olur. 13-cü testimizə baxaq.
Bizdən doğru fikri müəyyənləşdirin. Yəni doğrunu oxuyub yanlışları tapmayaq sonra. Bizdən doğruları soruşur. Baxaq A variantına. Bələdiyyənin statüsü bu konstitusiyada müəyyən olunur. Diqqətli olun yoldaşlar. Bələdiyyənin statüsü adətən statüslər qanunla müəyyən olunur. Yəni, məsələn, biz deputatların statüsü keçmişik və yaxud da ki, bələdiyyənin statüsü, bunlar qanunla. 94-ün 7-ci bəndinə baxsanız, orada qeyd olunur. Bələdiyyənin statüsü haqqında qanun qəbul olunur. Bəs konstitusiyada müəyyən edilən nədir bələdiyyədə? Bələdiyyənin statüsünün əsasları, yəni statüsün əsasları sözü yoxdursa, siz bunu belə deyək də götürə bilməzsiniz doğru cavab kimi. Əsasları olsaydı doğrulardı. Bizdən doğru fikirdir, A yanlış fikirdir. B düz fikrə oxşayır, C-yə baxaq. Bələdiyyə mülkiyyətinə sahibliyi, ondan istifadə, onun barəsində qərar. 6-cı bənddə bu yoldaşlar. Deməli burada dəyərli yoldaşlar 146'nın 6 yəni bələdiyyənin səlahiyyətləridir. Qərar yox, sərəncamdır. Yəni bu sərəncam olsaydı bizim doğru olardı. Bu da yanlışdır. Bələdiyyə icrası baxılan məsələlərə dair qərarlar qəbul edir və bələdiyyənin qərarları bələdiyyə sədrinin yəqin ki yazıb ki sadə səs çoxluğu ilə bələdiyyə sədri bir nəfərdir. Onun necə sadə səs çoxluğu olar? Bələdiyyə sədri yox, bələdiyyə üzvlərinin olmalıdır, dəyərli yoldaşlar. Üzvlərin olmadı, ona görə bu test, yəni bu cavab yanlış cavabkən biz bunu götürəcəyik. Bu da ki, bələdiyyənin qərarları 145-ci maddəyə aiddir. Dediyim kimi, burada əsas məsələ sözlərə fikir vermək lazımdır. Görürsünüzmü, bir dənə ifadə çox şey dəyişir. Demək ki, hər şey dəyişir. Ona görə ifadələr önəmlidir. Dəyərli yoldaşlar, baxırıq 14-cü sualımıza. 14-cü suala Konstitusiya Məhkəməsinin səlahiyyətləri sırasında verilə bilməz. 130-cu maddə adısı ağlıma gəlir. Çünki Konstitusiya Məhkəməsi 130-cu maddədə konstitusiyamızın. A variantı heç də 130-cu maddədən sual deyil. Deyir ki, prezident seçkilərinin yekunları haqqında məlumat səsvermə gündən sonra 14 gün ərzində Konstitusiya Məhkəməsi rəsmən yoxlayır və təsdiq edir. Yoxlamaq və təsdiq eləmək Milli Məclisə aiddir. Prezidentə yox, yəni icra hakimiyyətinə yox. Prezidentə sadəcə elan edirdi. Elan olarsa düz olardı. Bizdən də səlahiyyətlər sırasına verilməz elə A olacaq çox şüman ki testin cavabı. Baxsanız 102-ci maddə siz onu özünüzdə görəcəksiniz. Yəni orada prezidentə elan edirdi. B-yə baxaq. Bələdiyyə haqlarının konstitusiyaya, qanunlara, prezident fərmanlarına, Nazirlər Kabinetinin qərarlarına, Naxçıvansa eyni ilə Naxçıvanın bizdəki olan aktlarına uyğunluğu yoxlayır. Doğru bənddir bu. Bu da ki 130'un 5. bəndində yer alır bu fikir. Sonra qanun verici icra məhkəmə hakimiyyəti arasında sərhəd bölgüsü bağlı mübahisələri həll edir. Doğrudan da həll edir. Bu 130'un 8. bəndində bu qeyd olunub. Müharibə şəraitində hərbi əməliyyatlar aparılırsa, Milli Məclis seçkilərinin keçirilməsi mümkün etmədikdə, bəli, Milli Məclisin çağırışının səlahiyyət müddəti hərbi əməliyyatların sonuna qədər uzadılırdı. Bu barədə qərar seçkilər, yəni referendum keçirilməsini təmin edən dövlət orqanı, yəni MSK, Mərkəzi Seçki Komissiyası müraciət edirdi Konstitusiya Məhkəməsi və Konstitusiya Məhkəməsi tərəfindən həmin qərar qəbul olunurdu. Bu da ki 84-cü maddə, 84.1 hətta deməli Milli Məclisin çağırışının səlahiyyət müddəti maddəsinə aiddir. Bu eyni ilə prezidentdə də olduğu kimidir. Düzdür, Konstitusiya Məhkəməsi səlahiyyətləri sayılır bunlarda, amma bizdən yanlış istədiyinə görə biz burada A variantını götürəcəyik. 15. Soruşur ki, doğru bəndi bu dəfə soruşur konstitusiyaya əsasən. Baxaq A variantına. Deyir ki, prezident vəzifədən kənarlaşdırılması təşəbbüsü prezident cinayət törətdikdə, yəqin ki, bu ağır cinayət olacaq. Cinayət törətdikdə Konstitusiya Məhkəməsi təşəbbüsü irəli sürür, Ali Məhkəmə 30 gün ərzində rəy verir və bu təşəbbüs Milli Məclis qarşısında irəli sürülür. Burada problem buradır. Yəni prezident cinayət törədəndə o vəzifədən kənarlaşdırılmır. Prezidentin vəzifədən kənarlaşdırılması üçün prezident ağır cinayət törətməlidir. Və bizdən doğrunu istəyir. A doğru deyil. B-yə baxaq. Prezident və onun ailəsi həmçinin bugünkü bu 107-ci maddənin 1-ci bəndində idi. Yəni prezident vəzifədən kənarlaşdırılması. Baxaq B variantına. Prezident və onun ailəsi eləcə də birinci vitse prezident və onun ailəsi dövlət hesabına təmin edilir. Doğrudan deyilir. Və prezidentin onun ailəsinin təhlükəsizliyi xüsusi mühafizə xidmətləri təmin edir. 108-ci maddə var. Deməli, prezidentin təminatı bir də 108 üstü birinci maddə var.
Bu ise birinci vitse-prezidentin təminatı. İki maddəni birləşdirib bu testin variantında qeyd etmişəm. Bu bir düzgün variant var. Zaman biz yenə S-yə də baxaq, digərinə də baxaq. Ən azından nələrin səhv olduğunu öyrənmiş oluruq. Prezident qanunları imzalayır və şərh edir. Qanunları şərh edir Konstitusiya Məhkəməsi. 130-cu maddə bu qeyd olunub. Sadəcə prezident imzalayır və təsdiq edir. İmzalayır və təsdiq eləsəydi və bizim düzgün cavabımız olardı. 109-cu maddənin 19-cu bəndinə baxsanız, yəni prezidentin səlahiyyətləri maddəsinin 19-cu bəndində bu qeyd olunub. Görürsüz yoldaşlar, indi biz artıq 15 testə baxmışıq. Ən çox belə deyim də fikirləri diqqətlə öyrənmək lazımdır. Yəni qanunverici səthi oxumaq olmaz. Tam olaraq belə deyim də biz test yazmaq istəyiriksə fikirləri tam mənimsəməliyik. Baxaq D variantına, həmçinin D variantına baxaq. Bizdən soruşur ki, vətəndaşların müddəti həqiqi hərbi xidmətində çağırılması, həqiqi hərbi xidmətdə olan hərbi qulluqdan etiqada buraxılması barədə sərəncamlar qəbul etmək prezident səlahiyyətləri sırasında verilə bilər. Baxın yoldaşlar, 6 və 26-cı bənd var 109-cu maddənin. Onun sonu qərarla bitir. Yəni burada nə deyir ama bizə sərəncam deyir. Bu 26-cı bənddən verilib bu cümlə. Burada sərəncam yox, qərar olmalı idi. Qərar var ikisində. 6-cı bənd isə Nazirlər Kabinetinin istefası haqqında prezident qərar qəbul edir. Bu da qərar olsaydı bu düzgün olardı və buna görə bu yanlışdır. Bu da yanlışdır. Baxaq 16-cı sual, maraqlı suallardan biridir. Deyir ki, ilk sıranın məhkəmə hakim barəsində ilkin araşdırmalar yekunlaşıb. Məlum məsələ, yekunlaşsın araşdırma görə nədir, nə məsələdir? Araşdırma nəticəsində bu qənaətə gəlmək olur ki, ilk sıranın məhkəmə hakiminin əməlində cinayət əməli üçün əsaslı səbəblər var. Aha, ağır cinayətə səbəb olan halların olma ehtimalı müşahidə olunur. Lakin ekspertlərində ağır cinayətin olmaması qənaəti var. İndi soruşur ki, Konstitusiyaya görə bu halda ilk sıranın məhkəmə hakimi barəsində hansı tədbir görüləcək? Yoldaşlar, biz bilirik ki, əsas bura nəyə fikir veririk? Görürsünüz, cinayətdən söhbət gedir, düzdürmü? Yəni vəzifədən kənarlaşdırmadan, yəni müddətin, səlahiyyət müddətinin bitməsindən getmir. Kənarlaşdırma var, cinayət var, düzdürmü? Hakimin toxunulmazlığı maddəsinə biz baxacağıq. 128-ci maddə təbii ki. 128-ci maddənin belə deyim də 3-cü bəndə var ki, hakimlərin səlahiyyətinə. Yəni bu səlahiyyət odur ki, müəyyən müddətə təyin olunur və bunun səlahiyyəti bitib. Amma bizdən çox adam burada ola bilsin ki, daha çox S variantına ilişib qalsın. S deyil, yəni hakimin səlahiyyəti bitmir. Hakim cinayət törədib və biz bilirik ki, hakim cinayət törədibsə, onda bu halda hakimin vəzifədən kənarlaşdırılması təşəbbüsünü prezident, belə deyim də, Milli Məclis qarşısında irəli sürür. Amma Ali Məhkəmədən rəy alır 30 gün ərzində. Və burada deyir, hakim cinayət törədib. Davamında deyir ki, ağır cinayətə səbəb olan halların olma ehtimalı var. Ağır cinayətə səbəb olan hallar olsa da, olmasa da, hakim cinayət tür. Prezident deyil ağır cinayət. Prezident ağır cinayət törədirsə, vəzifədən kənarlaşdırmaya bağlı təşəbbüs irəli sürüləcək. Amma hakimdə cinayət də kifayət edir ki, o təşəbbüs irəli sürülsün prezident tərəfindən. Yəni biz burada cinayət varsa kifayətdir. Nə ekspert deyir ki, olma ehtimalı var, yoxdur. Bu bizə demarka heç nə vermir. Artıq biz burada yalnız bunu bilsək ki, ilk sıraya məhkəmə hakiminin əməlində cinayət əsaslı səbəblər var. Artıq bu bizə kifayət edir ki, biz buradan variantı çıxaraq. Yəni cinayət əməli varsa, onda bu halda hakimlərin vəzifədən kənarlaşdırılması təşəbbüsünü prezident Ali Məhkəmədən rəy alır, Milli Məclis qarşısında irəli sürür. Yəni cavabımız B variantı olacaq. Baxaq 17-yə. Bizdən soruşur ki, Ali Məhkəmənin həll etdiyi məsələlər sırasında verilə bilməz. Naxçıvandan söhbət gedir. Yoldaşlar, 139-cu maddəyə baxırıq. Çünki həll etdiyi məsələlər 139-cu maddədədir. Bizdən soruşur ki, Naxçıvan Muxtar Respublikasının Ali Məclisin işinin təşkili. Bə, Ali Məclisin işinin təşkili, yoldaşlar, belə deyim də, həll etdiyi məsələlər sırasındadır. Bizdən soruşur ki, həll etdiyi məsələlər sırasında verilə bilməz. Bir bizim cavabımız deyil. Naxçıvan Muxtar Respublikasının büdcəsinin təmin edilməsi. Büdcənin təmini yox. Büdcənin təsdiq edilməsi olsaydı doğru olardı. Bu yanlışdır. Elə 139-un ikinci bəndinə baxsanız orada var. Deməli, ikini götürəcəyik. Soruşur ki, iqtisadi və sosial proqramların təmini. Düzdürmü? İqtisadi və sosial proqramların təmini yox, təsdiqi olsaydı götürəcəkdik. Təsdiqi də ki,
üçüncü bənddədir. Ardızıl gəlir onsuz da bizdən nəyi soruşur? Yanlışı soruşur. Onda biz üçü də götürəcəyik. Düzdürmü? Baş nazirin vəzifəyə təyin olunması, burada azad edilməsini təkcə verib, təyin olunması da, azad edilməsi də Naxçıvanın həll etdiyi, Ali Məclisin həll etdiyi məsələlər sırasındadır. Və bu dördüncü bənddədir. Bizdən yanlışı soruşur, bu düz olduğuna görə götürmürük. Naxçıvan Muxtar Respublikası Nazirlər Kabinetinin tərkibinin təsdiqi. Tərkibin təsdiqi doğrudur, bəli, tərkibin təsdiq edirlər, beşinci bənddə var, bizdən yanlışı soruşur, götürmürük. Ümumiyyətlə, Naxçıvan Muxtar Respublikasının Ali Məclisin Azərbaycanla bağlı heç bir cümləsi yoxdur. Onlar Azərbaycan Respublikasının yox, elə Naxçıvan Muxtar Respublikasının Nazirlər Kabineti etimad göstərirlər. Altı da səhvdir. Onda bizim sualın cavabı neçə oldu? İkinci bənd, üçüncü bənd, bu altıncı bənd. 2, 3, 6. Baxın, görürsünüz. Bəzən olur ki, məsələn, başqa maddədən cümləni gətirir, düzdürmü? Söhbət 117-ci sualın üzərindən danışıram. Başqa maddədən cümlə gətirir. Amma burada isə başqa maddədən cümlə gətirmir. Belə eyni 139-cu maddədən cümlələr verib, sadəcə fikirləri dəyişir. Deməli, buna diqqətli olmaq lazımdır ki, fikirlər dəyişilməsin. Dəyərli yoldaşlar, baxaq 18-ci suala. Konstitusiyada növbədən kənar prezident seçkilərini kim elan edə bilər? Növbədən kənar prezident seçkilərinin 101-ci maddənin birinci bəndində var ki, növbədən kənar prezident seçkilərinin, yəni prezident seçkilərinin əsasları maddəsində var, prezident elan edə bilər. Yəni növbədən kənar prezident seçkilərini ancaq prezident elan edə bilər. Və burada ancaq cavab, 18-ci sualda cavab 1 olacaq. Təkcə 1-i götürəcəyik. Baxaq növbəti suallarımıza. Artıq son suallarımızdır. Dəyərli yoldaşlar, baxırıq 19-a. 19-cu sualda nə soruşur bizdən? Prezident seçilmiş şəxsin andının mətni ilə bağlı doğru olmayanları. Deməli, and mətnləri bölünüb hissələrə. Burada nələr səhvdir? Onu soruşur bizdən. Bu da 103-cü maddənin cümləsidir. Baxaq. Dəyərli yoldaşlar, andın mətninə baxılır. Deməli, prezident vəzifələrini həyata keçirərkən bu vəzifələr deyil, yoldaşlar, səlahiyyətlərdir. Burada səlahiyyətlər olsaydı, düz olardı. Və bizdən doğru olmayanlar soruşur. Onda bir düzdür. Doğru olmayandır da. Düzdürmü? Baxaq ikiyə. Dövlətin suverenliyi qoruyacağını. Bəli, suverenliyi yox. Daha doğrusu burada müstəqillik olmalıdır. Suverenlik xalqın hüququdur. Bu müstəqillik olmalıdır. Suverenlik yox. İki də deməli səhvdir. İkiyi də götürəcəyik. Ərazi bütövlüyü var. Bizdən səhv istəyir. Bu düzdür. Xalqı şərəflə. Şərəflə yox. Ləyaqətlədir o cümlə. Ləyaqətli olmalıdır. Deməli, bizim cavabımız nə oldu? 1, 2 və 4. 1, 2, 4-dür cavab burada. Deməli, andın mətnini də çox bir səthi keçirik üzərinə, amma andın mətnini də öyrənmək vacibdir. Gəldik digər məsələyə. Soruşur ki, prezident hansı vəziyyətlərlə bağlı qəbul etdiyi fərmanı Milli Məclisin təsdiqinə verir? Aha. Biz bilirik ki, adətən 14 gün ərzində qanunlar prezidenti imzalamaq üçün Milli Məclis tərəfindən göndərilir. Təcili isə 24 saat ərzində. Prezident isə 56 gün ərzində ya etirazlarını bildirir, ya da ki, imzalayır, qaytarır Milli Məclisə. Düzdürmü? Burada başqa bir şey soruşur. Soruşur ki, prezident Milli Məclisin təsdiqinə göndərir. Biz bilirik ki, prezident hərbi vəziyyət və fövqəladə vəziyyətlə bağlı fərmanı 24 saat ərzində Milli Məclisin təsdiqinə göndərir. Düzdürmü? Baxaq. Bütün ərazidə və yaxud da ayrı-ayrı yerlərdə hərbi vəziyyət elan edirsə, bu barədə qəbul etdiyi fərmanı göndərir. Biz bilirik ki, fərman bəli, həm bütün ərazilərdə verilir, həm də ayrı-ayrı yerlərdə verilir. Bu baxımdan bir düzdür. İkiyə baxırıq. Bütün ərazidə və ayrı-ayrı yerlərdə fövqəladə vəziyyət tətbiq edirsə, görürsünüz, hərbi vəziyyət elandı, fövqəladə tətbiqdir. Tətbiq edirsə, bu barədə qəbul etdiyi fərmanı göndərir. Çoxunuz bunu da götürürsünüz. Bunu götürmüyün. Niyə? Çünki fövqəladə vəziyyət bütün ərazidə verilmir. Fövqəladə vəziyyət ayrı-ayrı ərazidə verilir. 111-ci maddəyə baxın. 111-ci maddə hərbi vəziyyətdir. 112-ci maddəsi fövqəladə vəziyyətdir. Axırıncı bəndinə baxın, 112-nin. 112-nin axırıncı bəndində burada bütün ərazi yazılmayıb. Ayrı-ayrı ərazi yazılıb. Gəldik digər məsələ, hərbi doktrinanın Milli Məclisin təsdiqinə verilməsi ilə bağlı. Hərbi doktrinanın Milli Məclisin təsdiqinə göndərir. Orada qeyd olunmur, fərmandır, sərəncam sadəcə göndərir. Ona görə biz burada üçü də götürməyəcəyik.
Onda 20-ci suala biz nə cavab götürəcəyik? Ancaq bir. Cavab birdir. Belə, əziz yoldaşlar, 11 sualda izah etmiş olduq. Və düşünürəm ki, 20 sual sizə çox şey dedi, çox şey öyrətdi. Belə suallar, belə testlər davamlı olacaq və düşünürəm ki, belə də olmalıdır ki, sizə kömək olsun. Nə suallarınız, fikirləriniz olarsa mənimlə əlaqə saxlaya bilərsiniz və yaxud da ki, mənim özümə yaza bilərsiniz. Həmin videonun şərh bölməsində də qeyd edə bilərsiniz ki, əsas odur ki, siz suallarınıza cavab tapmış olasınız. Oldu. Çox sağ olun. Növbəti video dərslərdə görüşmək ümidi ilə. Sağ olun.